Və su problemi ilə bağlı dəyərli dostlar, elə telefon bağlantımız da var. Coğrafiya İnstitutunun direktoru Ramiz Məmmədov bizi xəttə gözləyir. Salam Ramiz bəy. İçməli su ilə bağlı son vaxtlar çətinliklər çoxalıb, artıb. Səbəb nədir? Ölkənin içməli su ehtiyatlarında azalma var, yoxsa necə? Bəli, ölkənin su ehtiyatlarında azalma var. Ona görə ki, Azərbaycan ərazisində yağıntıların miqdarı son bir neçə ildikini azalmaqda davam edir. Bunu da təsdiq edir müşahidə məntəqələri. İçməli su da əsasən şirin sulardır, çay sularıdır, göllərdən götürülən sulardır. Bu da ancaq yağış nəticəsində əldə olunanlardır. Yağıntının miqdarı da azaldığına görə iqlim dəyişmələri ilə qədər olaraq onların miqdarı azalıb və mən dediyimə gətirib çıxardım. Ramiz müəllim, ümumiyyətlə bizim üzərimizdə düşən iş nədir? Neynəsək bu problemi həll edə bilərik? Bizim problemin həlli yolu ancaq səmərəli idarə etmədi. Yəni, biz şirin su ehtiyatlarımızı öndən düzgün istifadə etməyə bacarmalıyıq. Həm məişətdə, həm kənd təsərrüfatında, həm texnikada. Yəni, kənaətlə, demək, balans metodu ilə, yəni bir rayonda azdır, ofisinə göndərmək, və yaxud əksinə tənzim eləmək lazımdır. Bəs azad olunmuş ərazilərimizin su potensialı, su imkanları bizə, yəni içməli su problemini həll etməyə kömək edə bilər, ya yox? Ərazidə səthdə olan hansı sular var, biz onsuz da var, hansını bilirik. Amma görünməyən sular var, bu yerin altında olan sulardır, yer altı sulardır. Buna deyirlər, qurum sularına yaxın sulardır. Bilirsinizmi? Onlardan bugün istifadə eləmək, onlarla istifadə də olunur, məsələ, axırıncı dəyi Oğuz qalara başı kəməri. Amma bunlar stratejist ehtiyatlardır, bilirsiniz mi? Onların hamısını elə bəri başından tez istifadə edir, sonunda çıxmaq, gələcəkdə daha böyük problemin qarşısında qalmamızı gətirib çıxara bilər. Ona görə stratejist apazdan, ehtiyatdan istifadə eləməkdə biz ehtiyatlı olmalıyıq, fikirləşməliyik. Təşəkkür edirik. Coğrafiya İnstitutunun direktoru Ramiz Məmmədov idi bizimlə telefon bağlantısında suallarımızı cavablandırdı.